Salam əziz YouTube izləyicilərimiz, hər birinizi xoş gördük. Bugün sizə Xalqlar Dostluğunda Baksel Arena ayında 5 mərtəbəli Minsk layihəli binanın 1-ci mərtəbəsinə qanuni 2 otaqlı mənzil təqdim edəcəm. Bura gördüyünüz kimi mənzilimizin zalıdır. Zalla balkonun arası açılıb. 5.7 kvadrat balkondur. Hardasa 17 kvadratda zaldır. Geniş zal alınıb. Burada istilik sistemi mərkəzidir. Hər bir otaqda radiatorlar var. Birinci mərtəbədə yerləşir, yerdən normal hündürlükdədir. Minsk layihəsidir. Qanuni 2 otaqlı mənzildir. Mənzilin elə bir qiyməti var ki, super qiyməti var. Zəhmət olmasa, kommentlərdə yazarsınız, hamısını bildirəcək. Bura yataq otağıdır. Qanuni 2 otaqlı mənzildir. Burada da istilik sistemin radiatorları var. Bütün pərdələr quraşdırılıb, aksesuarlar hamısı yerindədir. Burada mənzilimizin gördüyünüz kimi giriş hissəsidir. Burada belə bir şkaf yığılıb. Tam təmirli mənzildir, təmirdən sonra yaşayış olmayıb. Burada mənzilimizin sanitar qoşağı yerləşir, gördüyünüz kimi. Buranın da bütün aksesuarları tam yerindədir. Mənzil yaşamaq üçün, kirayə vermək üçün ideal variantdır. 400-450 manata kirayə vermək olar. Burada gördüyünüz kimi mətbəxidir. Mətbəx mebeli quraşdırılıb, bütün aksesuarlar yerindədir. Su, qaz, işıq daimidir, istilik mərkəzidir. Mənzil Astur Marketin yanında yerləşir. Diglas Lotus Parkının ortasındadır. Gözəl yerdə yerləşir, gözəl məhləsi var. Qiymət çox münasibdir, aşağıda qeyd eləyəcəm. Zəhmət olmasa kanalımıza like edin, abunə olun, yeni videolarla tanış olun.